Bu gecə məbəs gecəsi olacaq. Bu gecə kim ibadət eləsə, Peyğəmbər buyurub, 60 il ibadətin əcrini Allah ona verəcək. Ey aza çox verən Allah, az bir işə çox mükafat verir. Ey ondan istəyənə əta eləyən, kim istədisə kifayətdir, bəxş eləyir. Ey o Allah ki, onu tanımayana da verir. Ey o Allah ki, bütün xeyirlər ondan gözlənilir mən tərəfindən. Bütün xeyirləri ondan gözləyirəm. Ey o Allah ki, ancaq xeyir intizarındayam. Gözləntim ancaq və ancaq xeyirdir səndən. Və bütün şərlərdən sənə sığınıram. Sənə gəlib sığınanda bütün şərlərdən amanda hiss eləyirəm özümü. Mənim səndən gözləntim ancaq budur ki, bütün xeyirlərdən məni məhrum eləməyəcəksən. Bütün xeyirləri mənə qismət edəcəksən.